Qax şəhərində 4 otaqlı kubçalı həyət evimiz çıxıb satışa. Məktəbə yaxındır, demək olar ki, məktəbin yanındadır, böyük marketlər var ətrafında. Marşruta cəmi 100-150 metr pataloqa məsafəsi olar. Qonaq otağını görürük, hal-hazırda 4 otaqlıdır, sənədi kubçadır, həyəti var. Bu hissədə yerləşir mətbəximiz. Mətbəx də kifayət qədər genişdir. Evdə yalnız mətbəx mebeli və kombi qalacaq və aksesuarlar təbii ki. Bu hissədə qladovka otağıdır. Keçən indi həyətinə baxaq. Baxın, bu formada həyəti var, rahatçılıqla oturub durmaq mümkündür. Fasad görüntüsündə gördünüz, padvalı var. Qoşadaşla inşa olunub quru ərazidədir. Qətin əmişlik olan ərazidə deyil. Kreditlə və ipoteka ilə satılmır, yalnız nəqd satılır. İkinci mərtəbədə isə yerləşir 3 yataq otağı və 1 sanuzel. Buradan keçirik. 1 yataq otağımız, bu yataq otağından balkonuna da çıxış var. Dediyim kimi, şəxsi əşyalar çıxarılacaq. Ev yalnız nəqd qiymətə satılır, 75 min start qiymətdir. Real alıcı ilə bazarlıq eləmək olacaq. Sanuzeli. Ətraflı məlumat üçün zəng edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun.